Salam əziz birinciyilər. Bu gün yenə sizinlə riyazət dərsliyindən səhifə 34-ün -də izahını verəcəm. Tapşırıqlarımıza baxaq. Ümmləştirici tapşırıqlar. Tapşırıq nömrə 1, misalları həll edin. Diqqət eltsək görərik ki, bizdə bu misallarda həm iki rəqəmli, həm bir rəqəmli ədədlər iştirak edir. Gəlin baxaq görək, iki rəqəmli ədədlər necə yaranır uşaqlar? Əlifbadada 32 hərf olduğu kimi uşaqlar, və bütün sözlər bu 32 hərfdən düzəldiyi, həmin hərflər vasitəsilə yarandığı kimi Riyaziyyatda da 10 rəqəmimiz var. Gəlin görək bu rəqəmlər hansı rəqəmlərdir. 0 1 2 3 4 5 6 7 8 və 9. Bütün ədədlər bu 10 rəqəmlə düzəlir. Bax, deyək ki, bir 2 yazaq və sağ tərəfinə bir 5 yazaq. Olacaq 25. İki rəqəmli ədəd yaranacaq. Bu ədəddə sağdan birinci ədəd təkliyi, ikinci ədəd isə onluğu göstərir. Yəni 25-də 2 onluq, 5 təklik var. Gördüyümüz kimi bütün ədədlər, yəni 1-dən başlayaraq sonsuza qədər olan bütün ədədlər bu 10 rəqəm vasitəsilə düzəlir. İki rəqəmli ədədlərdə dedik ki, 2 dənə rəqəm işlədi, bir 5, bir 2 rəqəmi işlənmişdir. Bu tapşırıqlarımıza misalımıza baxaq, diqqət edək və bayaqlamaya başlayaq. Misal nömrə 1. 13 + 4 = Birinci toplanancının onluğu var, ikinci toplanancısı isə yoxdur. Ona görə onluğu yazırıq. Onluğu yazırıq uşaqlar. 3-nü 4-ü topluyuruq, yazırıq yana. 3-ün üzərinə 4 7. 17. 15 - 3 Yenə onluğu yazırıq. Bu bax bu onluğu yazırıq. 5-dən 3-ü çıxırıq 2 yazırıq yəni. 5-in üzərinə 10, 11. 12-dən 8 çıxmaq üçün biz 2-dən 8 çıxa bilmərik. Çünki 2 azdır. Diqqət edin bura. 12 onluq və təklik tərkibinə ayıraq 12-ni. Aha. Biz 2-dən 8-i çıxa bilmərik, amma uşaqlar 10-dan çıxa bilərik. 10-dan 8 çıxsaq 2 qalacaq. Burada da təkliyimiz var idi. 3-ə gəlirik, olur 4. Deməli 12-dən 8 çıxsaq 4 edəcək. Növbəti misalımıza baxaq. 12-dən 7 də çıxmaq üçün 12-dən 7-ni çıxırıq. Bit qalır, 2-də təkliyi var idi. Toplayırıq, olur 5. 14-dən 14 çıxsaq 0 qalır. 2-nin üzərinə 10 gəlmək üçün İrələtməklə məxəllə də hesablaya bilərik. Məsələn 14 idi, 2 addım sağa. Niyə? Çünki toplama olanda sağ tərəfə e, addımlayırıq. Çıxma olanda sol tərəfə. 14 idi, 1 addım getdik oldu 15, 1 addım da getdik oldu 16. Hara düşdü? 16-ya. Neçə addım getdik? 2 addım. Bu qaydada da tapa bilərik, uşaqlar. Ancaq daha asan olmaq üçün əziz birincilər Biz yenə onluğu yazırıq, təkikləri topluyur. 4-lə 2-ni topluyuruq, 6 edir, yazırıq yanına. Növbəti misalımız 18 - 0 = 18. -ə. Və bizim stol şəklində misalımız var orada, 18 - 7 = Təkləyin mütləq təkləyin altından yazmaq lazımdır ki, cavabımız düz çıxsın. 8-dən 7-ni rahat rahat çıxırıq, 1 qalır. Və onluğu da endiririk aşağı, onluğa dəymirik. 16 - 5. Yenə 6 5-dən böyük olduğu üçün 6-dan 5-i rahat-rahat çıxırıq. Qalır 1 və azalğanımızın onluğunu da endiririk aşağı. 11. Tapşırıq nömrə 2. Toplama və çıxmanın əlaqəsinə aid misallar yazın. Ədədiçliyimiz verilib, biz 4 misal yazmalıyıq. Birinci üçliyimiz 12, 3 və 9 ədədləridir. Əvvəlcə toplama yazaq. 3-ün üzərinə 9 gəlməyi üçün 3-dən birini veririk, 9-u 10-a tamamlayırıq, yerdə ikisi qalır. Onu da veririk, olar 12. Toplananların yerini dəyişsək, cəm dəyişməyəcək. Sürəcəmlə, yəni 12-dən birinci toplananın, yəni 3-ü çıxırıq. 9 alarıq cəmlə. 9-u çıxsaq 3-ü alarıq. İkinci cülüyümüzə baxaq. 16, 8 və 8. 8 + 8 bərabər olacaq 16. 16 8-in 2 qatıdır. Ədədin 2 qatı o deməkdir ki, uşaqlar, ədədi özünü, öz bax görürsüz 2 dəfə özünü özü ilə topluyursan. Bütün ədədlərin, yəni rəqəmlərimizin 2 qatını bilmək daha yaxşı olar sizin üçün, işlərinizi asanlaşdırar. Baxaq. Sonra toplananların yerini burada dəyişsək də onsuz da fərq eləməyəcək, amma hər halda dəyişək. Bu ikinci toplananı önə keçirək, birinciyini arxaya 16 edəcək. 16-dan çıxsaq 8-i bərabər olacaq 8-ə. 16-dan yenə ikinci 8-i də çıxsaq bərabər olacaq birinci 8-ə. 3-cü üçlüyümüzə baxaq. 10, 8 və 18. 8 üstə 10 = 18. Toplananların yerini dəyişək. Cəm dəyişmir. Cəmindən birincini çıxırıq. Bərabər olacaq 10. Cəmindən ikinci toplananı çıxsaq, birincini alarəm. Növbəti misalımıza baxaq. Tapşırıq nömrə 3. Ədədlər tərəzələrimiz verilmişdir. Bizə deyir ki, tərəzinin gözlərini bərabərləşdirmək üçün neçə kub əlavə etmək yaxud götürmək lazımdır. Dəftərlərdə uyğun misalları yazın. Tərəzimizin sol gözündə 15 kub var. Sağ gözündə 5 kub. Biz 15-dən neçə götürək ki, tərəzinin sol gözündə də 5 kub olsun? 15-dən neçə çıxaq ki, bərabər olsun 5-ə? Yenə burda bir model aldıq. Məçhul olan misal aldıq. Azalan, çıxan, fərq. Məçhul çıxlanı tapmaq üçün azalandan yəni 15-dən fərqi, yəni 5-i çıxmaq lazımdır. Azalanımız 15-dir. Fərqimiz isə 5-dir. Azalandan fərqi çıxsan, çıxlanı alarsan. 15-dən 5-ə götürsən 10 qalacaq. İndi isə tərəzinin sağ gözündə 5 kub var. Biz onun üzərinə nə keçə qoyaq ki, üzerinə nə cis əlavə edək ki orada da 15 qüp olsun. Bərabər olsun 15-ə. Toplanan, toplanan cəm. Məçul toplananı tapmaq üçün cəmdən, yəni 15-dən 5-i çıxırıq. 15 çıx - 5 = olacaq. 15-dən 5-i çıxanda təkliyi gedəcək, onluğu, yəni 10 qalır. Buraya da o yazırıq, buraya da qoy arasıq. İkinci tərəzimizə baxaq. Tərəzinin sol gözündə 8, sağ gözündə isə 12 kub var. Yəni tərəzinin sol gözündən, deyək ki, oradan başlayaraq 8-də 8-in üzərinə necə gələcək ki, tərəzimizin sol gözündə də 12 kub olsun. Bu zaman toplama əməlidir. Cəmlənən 12-dən, yəni birinci toplanan 8-i çıxırıq. 12 - 8 bərabər olacaq. 12-dən 8 çıxsa 4 qalır. Yazırıq yerinə. Deməli 8-in üzərinə neçə kub əlavə etsək 12 kub olar? 4 kub əlavə etsək 12 kub olacaq. İndi isə tərəzinin sağ gözünə baxaq. 12 kubdan neçə çıxaq ki? Tərəzinin sağ güzündə də 8 kuba bərabər olsun. 8 qalsın. Yəni burada isə çıxma əməli yarandı. Azalan, çıxılan, fərq. Məçhul çıxılanı tapmaq üçün azalandan fərqi çıxırıq. Yəni 12-dən çıxırıq 8-i. 12-dən 8, 12 8 çıxsa 4 qalacaq. Yazaq bura. Deməli 12 kubdan 4-ünü götsək 8 kub qalacaq və tərəzələrimizin gözü bərabər olacaq. Axırıncıyə baxaq. Tərəzinin sol gözündə uşaqlar baxırıq. Saya 19 kub var. Sağ gözündə isə 7 kub var. Yenə tərəzinin sol gözündən 19 kubdan neçəsini çıxaq ki, orada bir qədər bəyu çəkək. Orda 7 qalsın. 7 kub qalsın. Bunu tapmaq üçün 19-dan azalandan fərqi çıxırıq. 19-dan 7-ni çıxırıq. 19-dan 7-ni çıxmaq üçün 1-i yazırıq. 9-dan da 7-ni çıxıq 2 yazırıq yanına. 12. Deməli 19-dan 12 kub götürmək lazımmış ki, orada da 7 kub qalsın. İkinci hissəyə baxaq. İndi sağ tərəfdə də 7 kubdur axı. Uşaqlar, 7-nin üzərinə neçə kub qoyaq, neçə əlavə edək ki, orada da 19 olsun. Tələzimizin gözləri bərabər olsun. Bu zaman toplama əməli yarandı. Toplanan, toplanan cəm. Məçhul toplananı tapmaq üçün, yəni ortadakı toplanan. Cəmndən, yəni 19-dan 7-ni çıxırıq birinci toplananı çıxırıb bərabərdi 1-i yazırıq. 9-dan da 7-ni çıxırıq, 2-ni yazırıq yəni 12. Tərəzələrimizdə bitdi. Məsələlərimizə keçək. Məsələ nömrə 4. Nədir bizə? Masanın ətrafına qonaqlar üçün 12 stul düzülmüşdü. Həm əyləşəndən sonra 3 stul boş qaldı. Masa arxasında neçə qonaq əyləşdi? İndi biz bunu qısa yazılışını əvvəlcə sizinlə yazaq, uşaqlar. Məsələnin qısa şərti yazılır bu qaydada yazılır. Düzülmüşdü 12 stul, boş qaldı 3 stul, əyləşmişdilər sual işarəsi yazırsınız stulda. Yəni bilmirik necə stulda. Və bunu siz necə həll edərik? Biz sxeminə də baxaq uşaqlar bunun. Bax bu qaydada sxemin də çəkə bilərik. Yəni 12 burada 12 1 2 3 4 5 6 7 8 9 10 11 12 yer var. 12 stul var. Və burada müəyyən qədər insanlar gəlib, qonaqlar gəlib, əyləşib və bilmirik. Ancaq onu bilirik ki, əlimizdə bir 12 stul var. 12 var. Bir də var. Bax, 112 var əlimizdə. Bizə məlum olan bu 12 stulun olmasıdır. Birdə boş qalan yerlər məlumdur bizə. 1 2 3 yerimiz boş qalıb. Biz ancaq bu 2 ədəddən istifadə edərək məsələmizi həll edə bilərik. O zaman necə həll edəcəyik? 12-də bu boş qalan yerlərin sayını çıxırıq. 12-dən 3 çıxsaq bərabər olacaq 9-a. Deməli, neçə qonaq aylaşmışmış masa arxasında? 9 qonaq əyləşibmiş. Və cavab da necə yazacağıq uşaqlar? Cavab. Masa arxasında Tapdıq ki, neçə qonaq? 9 qonaq. ənəçdi. Bu qaydada da yazarsınız. Keçək növbəti tapşırığımıza. Məsələn nömrə 1. Burda bizə nə deyir? Uşaqlar meşəyə göbələ yığmaya getdilər. Samir Səvinədən 4 göbələk çox yığıdı. Samir 12 göbələk yığıdsa, Səvinin içə göbələk yığmışdır. Bunun da qısa yazılışına baxaq uşaqlar. Məsələn, nömrə 5-in qısa yazılışına yığdılar. Samir 12 göbələk, Səvinədən 4 dənə çox. Və burda e, Səvinə Neçə göbələk yığılmışdı? Bax, burada səbinə tire qoyursunuz, sual işarəsi göbələk. Yəni səbinə neçə göbələk yığıldı? Qısa yazılışın bu qaydada yazasınız. Bunu da yazdıqdan sonra biz bunun həllini bax hələ edirik. Uşaqlar, bu məsələmizi sxemin də çəkə bilərik. Diqqət edin. Samir 12 dənə. Bax burada 12 dənə dairə çəkmişik. Yəni o deməkdir ki, Samir 12 göbələk yığıb bəbu 12 4 dənə çoxdur. Yəni Samirin yığdığı göbələk Səminənin yığdığı göbələklərdən 4 dənə çoxdur. Çox olan Samirin göbələyi idi. O zaman biz bax bu Samir yığdığı göbələklərdən 1 2 3 4-ün üstünə xətt çəksək, yerdə qalan bax bu göbələklər Səminənin yığdığı göbələyin sayına bərabər olacaq. Nəcis göbələyi vardı 2 4 6 8 göbələk. Biz bu qaydada da bunu həll edə bilərik. Yəni sxem şəklində sxemi çəkib, qısa yazılışını yazıb, sxemini çəkib bu qaydada da həll edə bilərik və ya oxta sadəcə 12-dən 4 dənə çoxdusa, əgər səbindən 4-ü çıxırıq, azaldırıq və səbindəni yığdığı göbələyi tapırıq. 12-dən də 4-ü çıxsaq 8 göbələk qalacaq. Deməli, bax bu qaydada yazırıq. Cavab səbinə 8 göbələy yığılmışdı. Və burada bu cümlədən, verilən buaq-baq bu cümlədən neçə sözünün yerinə 8 yazasız burada və axırda da nöqtə qoyasız. Səbətə 8 göbələy yığılmışdı. Növbəti tapşırığımıza baxaq. Tapşırıq nömrə 6. Nömrə 6. Məsələmizi oxuyaq. Səbətdə 17 yumurta vardı. Birinci yumurta qutusunda 4, ikinci ikinci də isə 5 yer boşdur. Əsmər ninə yumurtaları boş yerlərə yığandan sonra səbətdə neçə yumurta qalar? Deməli bizə nə məlumdur uşaqlar? Məlumdur ki, səbətdə 17 yumurta var. Və 2 qutu var, gördüyümüz kimi. 2 qutu var. Bu qutuların birində, yəni tam dolu deyil. 1-ci qutuda 4 yer boşdur, 2-ci qutuda isə 5 yer boşdur. Yəni nənə bu boş yerlərə yığmaq istəyir yumurtalarını ki, qutu dolsun. O zaman biz əvvəlcə məsələnin qısa yazılışına diqqət edək. Bu qaydada qısa yazılışına yaza bilərik. Vardı 17 yumurta, yığdı 1-ci qutuda 4 boş yerə, 2-ci qutuda 5 boş yerə. Qaldı sual. Bax bu qaydada yazır. Yəni birinci qutuda 4 boş yeri var. Axı nənə yığır yumurtaları. İkinci qutuda isə 5 boş yer var. O zaman biz bunu qısa şəkildə belə yaza bilərik, bir cümlə belə yaza bilərik ki, yığdı birinci qutuda 4 boş yerə, ikinci qutuda da isə 5 boş yerə. Qaldı sual. Biz necə həll edərik? 2 addımlı məsələdir uşaqlar bu məsələ. Biz bunu necə yazacağıq sizinlə? Yəni birinci, gəlin birinci addımda ümumiyyətlə sual şəklində, plan şəklində yazaq. Baxaq görək, planımızı quraq. Görək biz e, birinci addımda hansı əməldən istifadə edəcəyik? İkinci addımda hansı əməldən istifadə edəcəyik? Baxırıq ki, boş yerləri tapmaq lazımdır. Bu boş yerləri tapmaq üçün toplama əməlindən istifadə etmək. Yəni boş yerlərin sayını toplamaq lazımdır. İkinci isə cəmi yumurtalarımızın yığacağı ora, yəni 17 yumurtanı həmin boş yerlərə yığsaq, deməli çıxacaq. İkinci isə çıxma əməlindən istifadə edəcəyik. İndi gəlin addımlarımızı yazaq. 1-ci addım. 1-ci addımda biz nəyi tapmalıyıq? Tapırıq ki, qutularda cəmi neçə boş yer vardı? əsəm. İndi isə tapaq. Dedik ki, birinci qutuda 4 riyazi ifadəsini yazaq. İkinci qutuda isə 5 boş yer var. Biz bunları cəmliyə. Bizdən cəmi soruşur. Cəmi deyirsə, mütləq toplamaq lazımdır. 4 + 5 4-ün üzərinə 5 gəlsə 9 edəcək. Tapdıq ki, 9 boş yer var, cəmi. İkinci planımız isə belə yazaq ikinci addımımızı. İndi səbətdə neçə yumurta qaldı? Yəni yığdıqdan sonra da yaza bilərik ki, yəni boş yerlərə yığdıqdan sonra, yığılandan sonra səbətdə neçə yumurta qaldı? Siz o qaydada da yaza bilərsiz. Bunu da yazandan sonra Demə, neçə yumurtamız vardı? 17 yumurta. Neçəsini yığdı? Bax, fikir verisiz. İkisini topladıq, 9 yerə qoydu. Deməli, 9-u çıxacağıq. 9-u getdi boş yerlərə. Bərabərdir. 17-dən 9 çıxmaq üçün 7-dən çıxa bilmərik. Amma 10-dan çıxarırıq. 10-dan 9-u çıxırıq, 1 qalır. Qoyuruq bu 7-nin üzərinə olur 8. Deməli, səbətdə cavabı necə yazasınız? Cavabı yazasınız ki Səbətdə axırıncı cümləmizə baxın. Səbətdə neçə yumurta qaldı? Yazırsınız ki, səbətdə 8 yumurta qaldı. Bununla da səhifəmizin izahları bitdi. Sağ olun, dərslərinizi yaxşı oxuyun.